Acaba da saqqalını olur. Birləşdirəsən daha o yuxarı yerə. Məni kimi, görürsən, öz qardaşın kimi birləşdirəsən. Demək, burada yadında saxla ağ saqqal nəsihəti. Demək, burada mən sənə deyim, bu kişinin vəzifəsi nədir? Bu kişinin vəzifəsi dinə gəlməyənləri, dinin uzaq olan adamları İslam'a cəlb eləmək. Özdə onun nəfəsində o da güc var. İnşallah ikinci dəfə gələndə biz görəcəyik sən inşallah. Bir şey yoxdur. Bağları da biraz yuxarıdan çox qırxmayasan, buranı da belənçi saxlayasan, əməli var. Biz də xat saxlayırıq, maşınla vururuq. Hacı özü də maşınla vurur. Allah köməyin olsun. Yəni ki, elə mən